Peyğəmbərimiz buyurdu: Mən iki ağır əmanət qoyub gedirəm. Quran və Əhləbeyt. Baxın, Əhləbeytin Quranla yanaşı qoyulması onu göstərir ki, Əhləbeytin məqamı Qurana yaxın bir məqamdır. Özdə burada Quran Əhləbeyt yanaşı qoyulanda burada oxşar cəhətlər vardır. Burada qarşılıqlı münasibətləri vardır. Quran Əhləbeyti tanıtdıran bir mən mənbədir. Quranın fatihləri Əhləbeytdir. Allah nəzərə bir kitab göndərməyib. Baxın, siz hansı kitabı oxusanız, böyük əksər kitablar nəzəri kitablardır. Nəzəri nədir? Deyir ki, belə olmaq lazımdır. Bir dastanı danışır, bir hekayəni nəql eləyir və ya bir fəlsəfi fikri bildirir. Nümunə kimdir? Həyatda bu mümkündür, mümkün deyil. Mən ola bilərəm, ola bilmərəm. Keçmişdə sənin dedikləri və yaşayıb müvəffəq olan, zirvələrə yüksələn şəxslər var ya yoxdur. O yolu getməyən, əzabəd üçarəli olanan şəxslər var ya yoxdur. Bu barədə danışmır. Sadəcə onlar bir fikri izah edir. Quran bizə nümunə göstərir. Quran deyir: Sən əgər bu yolla getsən, sən İbrahimin xəttindəsən, Musanın xəttindəsən, İsa peyğəmbərin xəttindəsən. Sən cənnətdəsən, sən dünyada da axirətdə də xoşbəxtsən. Allah eləməsin. Şeytanın yolu ilə getsən ağibətin budur. Sonra bizə konkret nümunələr göstər. Məsələn Yasin surəsində Allahutaala Habibin Necardan danışır. Habibin Necar hadisəsi bilirsiz harda olub? Zəlzələ oldu Antakiyada. Qods orada olub. Allah bir peyğəmbər göndərdi, iki peyğəmbər göndərdi, qətla yetirdilər. Üçüncünü də qətla yetirmək istədilər. Allah Həbibinə Cəri göndərdi. Və ca araju min Aqsal Madini. Və ca min Aqsal Madini taraju. Yesa qala ya qammit tabu ol mursalin. Şəhərin uzaq bir yerindən bir nəfər qaçaqaça qaça gəldi, dedi: "Siz peyğəmbəri niyə öldürmək istəyirsiniz?" Burda Allah nəyə danışır? Bizə demək istəyir ki, baq belə olmaq lazımdır. Peyğəmbəri qorumaq lazımdır. İmamı qorumaq lazımdır. Onu şəhid etdilər. Həvinəcəri şəhid etdilər. Qilədu xulül cənnə qala ya layta qawmi ya'lamun bima gəfara li rəbbi və cə'aləni minəl mukrəmin. Yosun surəsində həm onu eşidibsizmən. Qilədu xulül cənnə ona dedi gir cənnətə. Qala ya layta qawmi ya'lamun. Dedi keşkönmün bilə idi. Bima gəfara li rəbbi və cə'aləni minəl mukrəmin. Allah məni bağışladı və Əzizləri. Allah məni təmizlədi, əzizləri. Əcəş e, şəmət bilə idi. Allah bizə nə demək istəyir? Deyir, cənnətdə olan da deyir ki, haqqın yanında olsan xoşbəxtsən. Həbibə Nəcərd dilindən deyir. Onun həyatından nümunə göstərir bizə. İmam Əli aləyhissəlamın həyatından nümunə göstərir. İmam Hüseyn ağanın həyatından nümunə göstərir. Allah buyurur Kur'an'ın fatihleri var ve fatihlerin fatihi də Ehlibeyt alayhimussalamdır. İmam Ali alayhimussalamdır. İmam Həsən ağadır, İmam Hüseyn ağadır. Bunlar haqqında mən qısa olaraq toxunuram. Qur'an-ı Kərimdə Allah təala mən dünən toxundum, buna qısa olaraq toxunuram. Allah Qur'an-ı Kərimdə buyurur Lə yəmsəhu illəl mutahharun Qurana ancaq pak insanlar ağah ola bilərlər. Qurani Kərimdə bir lənət lənmiş nəsil var, bir də təriflənmiş nəsil. Şəjarətul mələunə fil Quran, lənət lənmiş nəsil. Bir də Kəvsər nəsili var. Kəvsər nəsili kimin nəslidir? Peyğəmbərin nəslidir. İnna a'tayna kal-Kəvsər. Fəsalə rəbbikə vənhar in nəşənəkə hovə ləbtər. Biz sənə Kəvsəri verdik. Sən qurban kəs. Təkbirdir. Sənin düşmənlərin nəsil kəsilib. Təkcə o Əmrə Əsəd Əsib nivaylı aid, aid deyil. Kim səninlə düşmənçilik eləsə, tarix boyu onun nəsil kəsiləcək. O sonsuz qalacaqdır. Yəni hansının nəsil davamlıdır. Hansı nəsil əvədidir? Əhləbeytin nəsili. Bu nəsil qulsar nəsilidir. Bir nəsil də var Şəcəratul Məl'unə də fil-Qur'an. Surə surətinin 60-cı ayəsində. Lə'nətlənmiş nəsil. Fatiha surəsində biz deyirik: "İhdinə sıratəl müstəqim, sıratəl-lənəminə nə'amta aləyhim." Nə'mat verdiyin kəslərin yoluna. Onun müqabilində duran qeyr-ül məğzub ü aləhim məğzub yəni gəzəblənmiş zəll yəni azğı amma lənətlənmiş nəsil. Həmon Kəvsər nəsli müqabilində lənətlənmiş nəsil. Düz yolun müqabilində məğzub, qəzəb olunmuş azğın nəsil, azğın yol. Mən dünən qısa olaraq qeyd etdim. Siz özünüzdən götürün. Bizim üçün eyb deyil, adi insanlar Bizim nəsilimiz hara gedir çıxır? Neçə babamızı tanıyırıq? Ümumiyyətlə bəşərin tarixini araşdırın. Bəşərin nəsillərini araşdırın, baxın kiminlə bitir. Çox dəhşətli bir söz nədir? Qərb alimlərinin fikirlərini müxtəlif elmi sahələrdə şərqdə müsəlmanlar arasında yayırlar. Biz onların həyatını oxuyanda çoxları anormal adam olublar. Araşdırın bir oxuyun bu. İstər fəlsəfə sahəsində olsun, istər sosiologiya sahəsində olsun, istər siyasətdə olsun, bir araşdırın bu romanlar yazıblar, fəlsəfi əsərlər yazıbldılar kimlərdirlər? Məəttəb onların nəsili kimdir? Bunlar şəxsiyyət baxımından kim olublar? on lotu cəhcəylə bəh-bəhlə cəmiyyətdə çanltdırırlar fikirləri, zəhərli fikirləri qərbi Avropanın məfə məfə məf aparıb, nəsli məf eliyib. Ona görə də qoca Avropa deyirlər, Avropa qocalıb, cavan nəsil yoxdur. Evlənmək yox, ailə qurmaq yox, uşaq bəsləyib cəmiyyətə təhvil vermək yox, nəsil qocalıb. O azğın fikirlərin nəticəsində Hansı bir nəsil triz tapa bilərsiniz ki? Əhl-i Beyt nəsli qədər şəffaf olsun, paç olsun. Baxın, tapa biləsəm babun savadlı olub, namaz qılan doğlu, dövrün ən savadlısı olub. Dövrün ən paq insanı olub, dövrün ən ədalətli insanı olub, dövrün ən səxavətli insanı olub. Yeganə bir nəsildir peyğəmbər nəsli ki, İmam Zaman ağa adam başlayır ta peyğəmbərin özünə qədər, ordan da ta İbrahim peyğəmbərə qədər. Paq, pakizədir. Dövrün ən təqvalı insanları Əl-Usunə alimi İmam Sadiq haqqında deyir: Ma ra'at aynun, wala samiat udunun, wala khatara ala qalbi basharin afdalun min Cafer ibn Muhammad. İmam Sadiq ağadan daha fəzilətli, heç bir insanın ağlından keçməyib, gözü görməyib, qulağı eşitməyib. Ondan belə bir fəzilətli insan. Mən çoxlarının İmam Sadiq haqqında fikirlərini qeyd etmişəm qıssə olaraq üstündən oxuyuram. Zəhəbi var, Əl-Üsünnə Əlimi Siyerə Əlamun Nubala kitabında Əhləbeyt haqqında, imamlar haqqında deyir. Zeynul Abidin, İmam Hüseyn haqqında, Daimam Əli haqqında demirəm, çünki bunlar haqqında çox deyiblər. Zeynul Abidin Kebirul Qadir, min saadat ulama-i amilin. Böyük bir şəxsiyyətdir. Əməl ediyən böyük alimlərdəndir. Yəni əməl sahibi olur. Söz sahibi tək olmuyor, fikir sahibi olmuyor. Yəslihu lilimama, imamət məqamına səlahiyyətli bir insandır. Düzdür, qəbul eləmir, amma özü etiraf edir ki, imamət məqamına səlahiyyətli bir insandır. Və barəsində sonra danışır. O, kəzəl ki, İbnü Əbu Cəfər nil-Baqir, şeyidun imamun fəqihun yəslihu lilxilafa. Yəslihu lilxilafa. Seyed idi, böy bir hörmətli bir şəxs idi, imam idi, fəqih idi, xilafət məqamına layiq bir insandır. Və kəzəlke vələduhu Cəfərü's-Sadiq kəbiru şan, böy bir şəxsiyyətli insandır. Bunu kim deyir? Sən mən yox, Şiiyə yox, Zəhəbi ilə qəriz bir insandır ki, deyir haza hadisun sahihun. Gəlib sahih hadisə çatanda imam barəsində əhləbeyt barəsində dedi yaxşı sahih hadis və lakin yunkiru qalbiy. Amma qalbiy münqabil iləmir bu qədər kəlis insandır. Özünün eee Rical kitabında şəxsiyyətlərin tərcimə halı barəsində yazdığı kitabda deyir ki İmam Baqir budur və kəzəb aladu hücefnə sadiq kəbiru şan min əimətil ilm ilmin sütunlarındandır. Elmin imamlarındandır. Kən avla bil əmr min əbi cəfər nil mansur. O mansurdan daha layiqdir xilafətə. Və kəzalik və kena valaduhu Musa kəbir və kəbirul qədar, ceyyidul ilm, avla bil xilafə min Harun. Həmçinin oğlu dir İmam Musa Kazım əleyhissalam. İlm mənbəyi idi. Hörmətli şəxsiyyət idi. Harun'dan daha layaqəti var idi onun xilafətə. Və digər imamlar barəsində Əhməd İbn Həmbalin mən fikrini deyim, bu fikir həqiqətən də çox lazımlı bir fikirdir. Bu Əhləbey nəslibarəsindədir. Əhməd ibn Həmbəl bilirsiniz, Həmbəli məzhəbinin banisidir. Əhlüsünnənin əsas sütunlarındandır. Deyir ki: "Əlləqa İmam Əhməd ibn Həmbəl əlâ sanədi fi'l İmam Ali Ali ibn Musarridə." Bir hədis nəql edilir və Əhləbey nəslindən İmam Rıza'dan deyir, İmam Rıza deyir, İmam Musa Kazım deyir. İmam Musa Kazım deyir, İmam Sadık deyir. İmam Sadık deyir, İmam Bağır deyir. İmam Bağır deyir, İmam Zeynel Abidin. Bir bir sayır, gelip çatır. En Abi Hüseyin ibn Ali'in, en abihi Ali i ibn -i Abi Talib. Gəlir Hz. -ale Ali Aleyhisselam deyir bunu. Sonra gəlir deyir, Ale Ali Aleyhisselam deyir, Ani Rasulul Ekrem sallallahu aleyhi məcməyin. Peyğəmbər belə buyurur. Sonra belə bir söz deyir. qailən ləv qaraətu hada al isnad ala mecnunin labar am min jennatihi deyir əgər bu sənədi biz dəliyə oxsaq dəli ağılanardı deyir o qədər bu nəslidir təmiz paq bir nəsil bunlar bir şəxsiyyət olaraq ümmətdən üstündülər elə bir xət yoxdur bu qədər paq ola bu qədər saf ola Bu qədər təqvalı ola, bu qədər sağlam ola peyğəmbərin nəslinə bitə. Peyğəmbər nəsli ilə bitə. Dir əgər bu sıralamanı, Əhləbeyt nəslinin sıralanmasını biz dəlillərə oxusaq, dəlillər ağyllanar. Bu qədər bir paş nəsli olar mı? Neçə babamın adını saya bilərsən? Ümumiyyətlə dünyada insanları qoyun sıraya bu 8 milyard az çoxu. Baxın hələ neçədən atasının adınca. E, kim oğlumun atası? Ədəb-i nəsli var. Bunu dəilla Allah Quranda deyir: "Kavsər nəslidir bu." Bu nəslin nümayəndəsidir İmam Zaman ağa. Bu gün biz İmam Hüseyn ağanın, İmam Zeynelabidinin, Əbülfaz ağanın məvludlarını qeylüləri elə bir nəsli nümayəndələrdirlər. Bəşərin ikinci belə bir xətti nəsli yoxdur. Baxın nə qədər böyük bir nemətdir Allah bizə nəyi bəxş etmişdir. Allah bizə inşallah bu yolda sabitqədəm eləsin. Baxın, məsələ nə qədər əhəmiylidir. Allah Qurani-Kərimdə peyğəmbərə nə deyir? Peyğəmbərimiz İslamın haqq olduğunu Allah tərəfindən göndərdi, göndərildiyini isbat etməkdən ötrü təbi olaraq elmi dəlillər gətirdi, sübutlar gətirdi. Hətta Tövratdan, İncildən bütün elmi məsələləri açıqladı. Allah Qur'an-ı Kerim'də buyurur: "O deyərlər: 'Rabbim, bil hikmə və mövizətil hasenə və cadelhum billeti ehsan.' Üç yol var. İlkin mərhələdə. Birinci hikmət yoludur, məntiq yolu. Peyğəmbər bütün məntiqələrə əsasən özünün haqq olduğunu Allah tərəfindən göndərildiyini isbat etdi. Vəl mövizətil hasenə. Gözəl nəsihətlər, mövzələrlə. Mövzə qəlbə işləyir. Ağıl Məntiq tələb eləyir. Məntiq ağlın qidasıdır. Mövzə isə qəlbin. Peyğəmbər həm ağı qidalandırdı, həm qəlbi. Yəni ola bəsən birinin dərkəsi dərin deyil, amma peyğəmbərin əxlağı, onun o ruhiyyəti, onun o yanaşması, ona olan o məhəbbət və sevgisi insanı dəyişirdi. Bununla da belə bəziləri dəyişmədi. Vəcədilhum billəti yahsan. Dedilər gəlin mücadilə edək, mübahisə, ilmi mübahisə. On da elədi. Qəbul eləmədi əgər bir insan haqq olarsa, həqiqətən də bu mərhələlərə keçəndən sonra həqiqətən öz haqlığına imanı varsa, deyər gəl oturaq Allahı an verək. Kim haqqdırsa, Allah onu qorusun, kim batildirsə Allah onu mənfəət eləsin. Bundan o yansa yoxdur ki, bir insan öz haqlığını, doğruluğunu isbat etməkdən ötrü. Buna gedirsə, bu deməkdir, həqiqətən o doğrudur. Peygəmbər buyurdu ki, Nəcran xristianlarına gəlin, onların bəzilərinə ki, iman gətirmədilər. Dur gəlin, oturaq mübahilə eləyək. Kim haxtdır, kim düzdür. Bu İslamın doğruluğunu isbat edir. Bizim də bu haqqımız var ha. Həni onlar ki, qəbul edəmirlər, İslam'a qarşı mübarizə aparırlar, bizim qarışıq etməyə Onlarla mübahisə mübahilə etməy haqqımız var. Gəlin mübahilə eləyək. Görək ağ kimlədir. Təbi ələrək Allah peyğəmbərlərin sözünü eşidərdə. Peyğəmbər də buna əmin idi. Onlar da bunu başa düşdülər. Ona görə qayıtdılar. Söhbət burdadır ki, peyğəmbər özü ilə kimi apardı? Çünki peyğəmbərin yanında olan şəxslər də əhəmiyyətlidir. Çünki peyğəmbər onları aparırdı ki, onlar amin desinlər. Peyğəmbər onları aparırdı ki, onlar Allah yanında hörmət sahibidirlər. Allah onların dualarını, sözlərini eşidər. Kimə aparırdı? Aqul nadwa abnaana və abnaakun. Dey, biz oğlanlarımızı çağırırıq, siz də oğlanlarınızı çağırın. Mən bu söz üstündə durmaq istəyirəm. Oğlanlar nədir? Peyğəmbərin ordan nəvələri idi. İmam Əsəd, İmam Hüseyn Peyğəmbərin nəvələridir. Bizim qanunlarımız əsasında. Axı İmam Əsəd, İmam Hüseyn Peyğəmbərin nəvəsidir. Allahın oğlanlarıdır deyir. Bəli, Quran mənṭiqində Naməsən İmam, İmam Hüseyn Peyğəmbərin oğlanlarıdır. Bizim nəzərimizdə nəvələr. Allah deyir: "Mən sənə Kəvsər vermişəm." Onlar deyirlər: "Sənin nəslin bitib, sən sonsuzsan." Allah deyir: "Sənin nəslinlə mübarizə aparanlar sonsuzdur, sənin nəslin davam eləyəcək." Qiyamətə qədər nə qədər şeyd öldürüblər. Yezid ki imperiyanın rəhbəri idi, ondan sonralar Abbasilər gəldi, nə qədər şeyd öldürdülər. İndi siz çağın Yezid nəsli hardadır? Bir tapın birin. Seyyidlərə də baxın. Çöb əlbətt Amuddan gəlmir təbiə, onlar o Seyyidlərin də yaxşılarıb söhbət ondan gedir. Amma nəsilə Allah Taala deyir ki, mən qoruyacağam. Sallavatikinin peyğəmbər və ali peyğəmbər. Allahun salla Allaha Muhammadu ali Muhammad. Allah Taala Bu nəslə bərəkətlendirdi. Bu nəslin qorunmasına və yaşayacağına vədə verdi peyğəmbərimiz mübahilədə kimlə gəldi? İmaməhsanla İmam, İmam Hüseyn. Quran ona nə deyir? Quran deyir bu sənin oğlanlarıdır. Oğlanlarıdır. Bu təsadüf deyildir. Buyu İbrahim peyğəmbərin dünən də qeyd etdim. Allahdan istədiyi imamətin davamı idi. İbrahim peyğəmbər dedi: "Allah mənim zürriyyəmdə imaməti qərar ver." dedi yalnız və yalnız məsumlara yetişəcək o məqam. Tədiditdi dünən İbrahim peyğəmbər nubuwwəti istəmədi, imaməti istədi üzə Allahlar üçün. Allah Taala da onu peyğəmbərin nəslində Xanım Zehra'nın vasitəsi ilə qərar verildi ta qiyamətə qədər İmam Zaman ağanın rəhbərliyi ilə İbrahimin etdiyi doğ qabul olundu. Rəhbərli imamət verilib Əhl-i Beytə. Biz də bu gün onların davamçılarıyıq. O şəxsiyyətlərin davamçılarıyıq ki, İbrahim onları Allahdan istəyib. Peyğəmbərimiz onları Allahdan istəyib. Bu böyük bir nemətdir. Allah bizə inşallah bu günlərin bərəkətini, rəhmətini nazil eləsin.